Saat 3-də Yeni Yasamal massivinin Əsəd Əhmədov küçəsindən keçən magistral su xətti partlayıb. Qəza nəticəsində ətraf əraziləri su basıb. İlk baxışda şəlaləni xatırladan bu görüntü su kəmərində baş verən qəza nəticəsində yaranıb. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri, Azersu Açık Səhmdar Cəmiyyətinin və Yatanal rayon Mənzil Komunal Təsərrüfat Binliyinin əməkdaşları cəlb olunub. Məlum olub ki, qəza Badamdar qəsəbəsini içməli su ilə təmin edən 1400 mm-lik su kəmərindəki nasazlıqdan yaranıb və kəmərə suyun verilişi dayandırılıb. Hal-hazırda maşın texnikalar burada qazan necə rastıyla bağlı müvafiq tədbirlər görür. Əlavə məlumat bildirmək istəyirəm ki, qəza nəticəsində, yəni əhalinin su təminatında heç bir problem yaranmayacaq. Yəni Patamdar qəsəbəsində bizim iki ünvanlı mərkəzi su anbarlarımız var. Hər iki anbarlarda kifayət qədər suyumuz var. Hadisə zamanı ətraf əraziləri eləcə də yaxınlıqdakı obyektləri su basıb Bir avtomobila isə ziyan dəyib. Qəza avtomobillərin hərəkətində çətinliyə səbəb olub, yolda tıxac yaranıb. Dərhal əraziyə yol polisinin əməkdaşları cəlb olunub və avtomobillərin hərəkəti tənzimlənib. Yolun hərəkət istiqamətinin çökməsi və həmin küçə və prospektin digər parallel küçə və prospektlərlə hərəkət istiqamətlərində yolların müvəqqəti məhdudlaşdırılması tərəfimizdən həyata keçirilib. Vətəndaşlarımızdan, xüsusilə sürücülərdən xahiş edirik ki, hərəkətin təhlükəsini təmin etmək məqsədi ilə müvəqqəti hərəkət istiqamətlərinin dəyişdirilməsi nəzərə alaraq bu ərazidən istifadəni maksimum məhdudlaşdırsınlar. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə su borusunun partlanması səbəbindən həmin ərazidən keçən 211 77 və 194 saylı avtobusların hərəkət sxemi müvəqqəti olaraq dəyişdirilib. Hürü Əliyeva, Etibar Qurbanov, İTV xəbər.